Salam, hər vaxtınız xeyir olsun, günümüz xeyirli uğurlu keçsin. Bu günləri başlamışam yataq otağından. Yataq otağında pilisosladım. İndi mebellərin üstünü silirəm. Mebellərin üstünü silib qutarandan sonra bu kombiləri siləcəm. Yəni kombilərin turbalarını siləcəm. Ondan sonra axırda polları siləcəm. Neyinirsiniz? Siz necə evlərinizi yığışdırırsınız? Mən məsəl üçün mənim sıralamam belədir. Əvvəlcə pilisos duyuram, mebellərin üstünü silirəm, axırda da ki polları silirəm. Çay töktüm özümə. Bir stəkan çay içim. Saat indi 1-ə işləyir. Yəni indi başlamışam yemək bişirməyə. Toyuğu çıxartdım. Toyuğu indi doğrayaq. Toyuğun bir döşətini götürəcəm. Bu günləri zəlivino piroq eləmək istəyirəm. Daşı yandıram. Dediyim kimi bu günləri zəlivino piroq eləmək istəyirəm. İnşallah ki halım olar və bişirərəm. İndi əvvəlcə mən toyuğu doğruyum. Hər bir neçə yerə bölüm. Amma toyuğu doğruyuram. Amma bilmirəm nə pişirəcəm mən bu toyuqdan. Demək tapdım nə pişirəcəm. Toyuq kotlet eləyəcəm. Başqa elə bir şey bilmirəm yeyim. Burada sümüklər qalmışdı toyuğun. Görsünüz. Bunları özüm pişirib, özümə sup eləyəcəm. Burada da ki, biraz, 2 dənə qanat, bel, qabırğa, bir dənə də bud qaldı. İndi onu da bilməm, sonra nəsə eləyərəm. Təkcə də bu günləri toyuq supu, bir də toyuq kotleti eləyəcəm. Nə tapılmışdı bu ələ? Eybək olan şeydir. Ay. Görün, bir dənə qanat atımda özümə. Qoy da, akıl da qanat yemir. Heç nə olmaz, bir dənə qanat qoyum. Yolu daha tatlı olsun. Bax gəldi, çatdı mənim supuma, mənim yeməyimə. Bunu tökürəm. Sırf heç nəsiz, yağsız, heç nəsiz olacaq bu. Soğanı qoydum. Bir ədəd kartofu xırda-xırda doğrayacağım. Kim istəyir kənarda yağ soğan qovurub, sonra kök əlavə eləyib vura bilər. Amma mən heç deməyəcəm. Heç kartoşka da istəmirdim vurmağa. Dedim, qoy heyb, yox. Bir balacasından eləyim. Bu yeməyə də bişirin. Bir iki dənə qab var. Onlar da yum əldə. Əldə yumaq lazımdır. Da maşın bağladı. Qızlar, dünənki bütün rəylərimizə görə çox sağ olun deyirəm. Çox xanımlar dedi ki, bəs satma, yox, qabları heç nəyə satmayacaq. Sadəcə olaraq, inşallah gələcəkdə onları bağa aparacaq. Bulyonu da süzürüm. Göğərsim də var, akras. Keşişim də var, şüydüm də var.
biraz vuraram. Hə, bir də dünənləri qızlar məndən soruşurdu ki, bəs o nə ilə mebelin üstünü nə ilə silmişsən? Öz o həmin spreylə silmişəm. 1 stəkan su, 1 çay qaşığı qab mayəsi və 2 xörək qaşığı uksus. Onu hazırlayıram, qarışdırıram yaxşıca, sonra spray qabına tökürəm və şüşələrdə, mebellərdə, hər yerdə istifadə edirəm. Gördünüz də dünənlər necə parlaq eləmişdi. Çox yaxşı qarışımdır, həddindən artıq hər bir şeydə, hər yerdə istifadə edə bilərsiniz. Məsələn, qabları yumaq istəyirsinizsə, qab yan mayəsinə ancaq məsəl üçün 2 xörək qaşığı ya da 1 xörək qaşığı uksusdan əlavə eləyin. Siz görəcəksiniz ki, necə qablarda yağ tez çıxır yuanda. Bir də görəcəksiniz ki, qapaqlar necə par-par parılıyır, təmiz yuyur. Ona görə uksusdan həmişə istifadə eləyin. İndi sizə göstərim hansı uksuslardır. Bir dənə mən əlimi sileyim. Baxın, bu uksusdandır. Yəni, bu uksusu hansın ki, biz marinatları da istifadə edirik. Bax, o uksusdur, məsəl üçün, turşularda. Yəni, bundan çox istifadə eləmin. Hətta, mən bağda bir çəkiliş də eləmişdim. Yəni, hamamda o ərpləri hamısını apardı. Əgər istəsəz, izləyə bilərsiniz də. Orada mən yazmışdım, yəni vlogun baş hissəsində, yəni hamamda ərpləkələrinə son. Əgər istəsəz, ora baxa bilərsiniz. Yeməyim də pişdi. Göyərtisini də vurum. Biraz keşniş, biraz şüt. Bir də çıxıram, düz tökmüşəm içərisində, heç tökmüşəm, tökməmişəm və əlavə edəyərəm. Qazın içi batıbaya bütün, burada yumurta qoydum, zalivnoy pirog üçün. Bu mənim gün orta yeməyim, bulqur, bir də tamatlı bulqurdu. Soğan vurmadım, halım olmadı soğanı doğramağa. Yandı kotlet, bu da ki, bulyonum. Qazın da altını söndürək, öldürmək lazım deyil göyərtiləri. Bir də mən oradan qaşıq ver. Piroqumuzun içliyini hazırlayırıq. Burada mən toyuq götürmüşəm. 1 ədəd soğandır, 4 ədəd yumurtadır. Kimdə evdə holland pendiri varsa, holland pendirinə də istifadə edə bilər. İndi mən bunları hamısını xırda-xırda doğrayacağım.
Demek kızlar, içliyi hazırladım. İçerisine biraz duz, istiyod, ağız dadı damağınıza göre vurursunuz. İndi bunun içerisinde biraz qurudur da. Aslında bunun içerisinde smit bir ərək qaşığı smitan, bir de Holland pendiri. Mənə burada 3 ədəd yumurta lazım olacaq. 3 ədəd yumurtanı götürdüm. Üzərinə 2 xörək qaşığı şəkər tozu əlavə edirəm. Və mikserlə qarışdırıram. Qarışdırdıq. Biraz bir çimdik duz vurduq. Daha sonra bir də məndə bir armudu stəkan duru yağdı. Siz istəsəz əridilmiş kərə yağı da əlavə eləyə bilərsiniz. Yenə bunu qarışdırıram. Burada məndə ələnmiş undu 300 qram. 300 qramdakı mən burada götürmüşəm 2 dolu stəkan undu, bir də burada yarım stəkandır. İndi məndə 300 qram bu qədər oldu. Undan una fərq var. Bunu əlavə eləyirəm. Üzərinə qabartma tozu. Qabartma tozu tökdü və yenə qarışdırıram. Gördüyünüz kimi yaxşı qarışmadı, biraz qarışdı. Bunun içərisinə qatıq dökürəm. Stəkan yarım qatıq. Və yenə qarışdırıram. Biraz qatıdır, istəyirəm biraz da elə bir qatıq əlavə edeyim. Haradasa yarım stəkan qatıq da əlavə edeyim. Artıq hazırdır, içliyim də hazırdır. Mən burada 20 diametrli qabı hazırlamışam. Əslində üzərinə yağ da sürtmək lazım, amma mən yağ sadə heç nə sürtməyəcəm, çünki kalkada yapışmır. Bunun yarısını boşaldırıq qabın içərisinə. 3-də 1 hissəsini boşaldırıq. Boşaltdıq. Daha sonra bu içliyimizi əlavə edirik bura. Əslində qabın diametri biraz böyük götürsəydi çox yaxşı olardı. Amma eyb yox. Mən 22 diametri götürdüm. Siz məsələn 24 götürə bilərsiniz. İndi qalan xəmirimizi boşaldırıq piroqumuzun üzərinə. Və üzərinə biraz küncüt əlavə eləyəcəm. Mən də burada qəhvəyi küncütdü. Bunu vurdum, qoyuram sobanın içərisinə 200 dərəcəyə 600 rejimində olan sobaya göndərirəm. Yemək pişir, pirog da pişir. Gidim bir dənə özümə limon doğrayım, çay içim. Çay içmək lazımdır, amma çayı görə içə bilmədim. Yəni, təzəyə görə çay içə bilmədim. Gidirəm limonla töküm içərisinə. Limonla içsəm, bəlkəm təzəyəm qalxmaz.
gözüme de böyle bir balacık lens takan ayırdım. Bazen işte böyle gel ki pis tersimden. Artık hazırdır. Belə servis eləyəcəm. Burada mən istəyirəm sizinlə sağolaşım. Ümid edirəm ki videonu bəyəndiniz. Sağ olun, sağlıqla qalın. Özünüzə yaxşı baxın. Xəstələnməyin. İnşallah gələn videolarda görüşərik. Hələlik. İçini sizə göstərim. Baxın belədir. Hələ düzü çox qaynardı. Biraz soyuqsa yaxşı olacaq.